Prezident İlham Əliyev sentyabrın 5-də İsveçrə Yahudi İcmaları Federasiyasının prezidenti Herbert Winter'in başçılığı etdiyi nümayəndə heyətini qəbul edib. İsveçrə Yahudi İcmaları Federasiyasının nümayəndə heyətinin Azərbaycana səfər proqramının geniş olduğunu, çoxsaylı görüş və tədbirlərin keçirildiyini vurğulayan Prezident İlham Əliyev qonaqların ölkəmizi daha da yaxından tanımaları üçün səfərin yaxşı imkan yaradacağına əminliyini bildirdi. Əsrlər boyu müxtəlif dinlərin və etnik qrupların nümayəndələrinin sülh və dostluq şəraitində yaşamalarını Azərbaycan ən böyük sərvətlərindən biri kimi dəyərləndirən dövlətimizin başçısı ölkəmizdəki Yahudi cəmasında cəmiyyətimizin fəal hissəsi olduğunu dedi. Prezident İlham Əliyev ölkəmizdə multikulturalizm, sülh və dini tolerantlıq dəyərlərinin təbliğ olunduğunu vurğulayaraq bu ilin Azərbaycanda multikulturalizm ili elan edildiyini dedi. Dövlətimizin başçısı dünyanın bir sıra bölgələrində multikulturalizmin boğulduğu bir vaxtda onu diqqət mərkəzinə gətirməyin vacibliyini də vurğuladı. Dünya ölkələrinin əksəriyyətinin çox millətli olduğunu deyən Prezident İlham Əliyev hər bir ölkənin daxilində əminamanlığın mövcudluğunun əhəmiyyətini də qeyd etdi. Dövlətimizin başçısı bu baxımdan Azərbaycanın yaxşı nümunə kimi göstərilə bilən ölkələrdən biri olduğunu dedi. Yahudi cəmasının Azərbaycanda böyük tarixə malik olduğunu, öz kimliklərini və ənənələrini qoruyub saxladıqlarını deyən Prezident İlham Əliyev bu icmanın ölkəmizin inkişafına töhfə verdiyini məmnunluqla qeyd etdi. İsveçrə Yahudi İcmaları Federasiyasının prezidenti Herbert Winter Azərbaycanda Prezident İlham Əliyev ilə keçirdikləri görüşün ölkəmizə səfərlərin ən yadda qalan hissəsi olacağına əminliyini ifadə etdi. Qonaq bildirdi ki, səfər zamanı əsas məqsəd müxtəlif mədəniyyətlər arası, etnik və dini qruplar arası dinc yanaşı yaşama məsələləri ilə yaxından tanış olmaqdır. Herbert Winter Azərbaycanın multikulturalizm məsələlərinə böyük önəm verən çox az sayda ölkələrdən biri olduğunu dedi. O Azərbaycanda müxtəlif din icmalarının üzvləri ilə keçirəcəkləri görüşlərin önəmini qeyd etdi. Herbert Winter İsveçrədən beynəlxalq Qırmızı Xaç Komitəsinin əsasının qoyulduğu ölkədən gəldiklərini vurğulayaraq sülh və əminamanlıq prinsiplərinin böyük maraq doğurduğunu dedi. İsveçrə Yahudi İcmaları Federasiyasının prezidenti Herbert Winter qeyd etdi ki, Azərbaycan həqiqətən də gözəl ölkədir. İqtisadi baxımdan böyük uğurlar qazanıb, ümumiyyətlə bütün sahələrdə nailiyyətlər əldə etmiş ölkədir. Qonaq İsveçrənin Azərbaycan ilə ikitərəfli münasibətlərinə toxunaraq bu əlaqələrin inkişafından çox məmnun olduğunu bildirdi.